Bəli, 5-ci Ümumdünya köçəri oyunları hələ də davam edir. Hazırda biz Kazak küreşi disiplinası üzrə yarışlar keçirilən arenadayıq və bir neçə dəqiqə bundan öncə iki idmançımız bu güləş növü üzrə finala yüksəldilər. Həsənov Emil 74 kiloqram dərəcəsində və Baxşıyev Eyvaz 60 kiloqram dərəcəsində. Təbrik edirik Emil. Buyur, təsiratlarınız əhmət olmasa bölüş. Çox sağ olun. Azərbaycan xalqının hamısını təbrik edirəm bizim finala çıxmaq mərasimində. İnşallah bu mənim birinci yarışımdır. Keçən köçəri oyunlarında qalib olmuşdum. Artıq bu ildə şükürlər olsun ki, qismət oldu, finala çıxdım. İnşallah yenə də çempion olaraq bütün komandanı, bütün xalqımızı sevindirərik Allahın köməyi ilə. Təbrik edirik. Heyvaz, sən də zəhmət olmasa təəssüratlarını bölüş, tələsmə. Bir də bizə zəhmət olmasa denən, bu güləş növü digər güləş növlərindən nə ilə seçilir və çətinlik nədə idi? İlk öncə onu demək istərdim ki, biz tamam başqa idman növünə məşğuluq, sambo idman növünə məşğuluq. Sambodan sonra Kazak güləşidir, kəmər güləşidir. Və bunlar özlərində öz çətinlikləri var, ayrı-ayrı da öz çətinlikləri var idi ya. Məsələn, bu görüşü mən bir hərəkət var ki, onu bilmirdim. Mən onu gedib kəmər güləşindən öyrənib gəldim, bu görüşdə onu icralıb finala çıxdım. Yəni, bu mənim özüm üçün böyük bir uğurdur ki, mən öz üstündə işləyirəm. İnşallah ki, finalda məqsədimiz çempion olmaqdır. Biz də ümid edirik ki, çempion olarsınız, medal qazanarsınız, uğurlar hər birinizə. Bəli, bizim sizə çatdıracaqlarımız bunlardan ibarət idi. Buyurun, söz yenidən sizə ötürürəm.